ətraf mühit, sosial və idarə etmədə, o cümlədən dayanıqlı inkişafda özəl sektorun öz ambisiyalarının yüksəltməsi və kollektiv tərəqqimiz üçün davamlılıq öhdəliklərini sürətləndirməsi lazımdır. Bunu Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev dayanıqlı inkişaf naminə dövlət özəl tərəfdaşlığı mövzusunda keçirilən ətraf mühit, sosial və idarə etmə samitində video bağlantı zamanı deyib. O qeyd edib ki, iqlimə müsbət təsir göstərən iqtisadi modellər yarada bilmək məqsədilə yaşıl kapital bazarlarını dərinləşdirmək üçün maliyyə xidmətləri sənayesinə ehtiyacımız var. Tədbirdə həmçinin BMT-nin noyabrda COP29 keçirildikdən sonra da Azərbaycanın iqlim dəyişikliyi ilə mübarizə tədbirlərini dəstəkləməyə sadiq olduğu bildirilib. Bugünkü tədbirin məqsədi dövlət və özəl təşkilatların daha yaxşı həll yolları tapmaları uğrunda strategiyaları paylaşa bilməsi üçün diyaloq və əməkdaşlığı təşviq etməkdir. İqlimlə bağlı söhbətlərimiz iqlim dəyişikliyi və ədalətli keçidlə bağlı milli diyaloqu və fəaliyyətini gücləndirməkdən ibarətdir. Bu sammit bizim təşkil etdiyimiz sayca 15-ci iqlim diyaloqudur. Bu sammit iqlim dəyişikliyi ilə bağlı mürəkkəb problemlərin həlli üçün çox vacib olan dövlət özəl əməkdaşlığının təşviqi üçün mühüm platforma təqdim edir. Birlikdə işləməklə biz dayanıqlı inkişafı dəstəkləyən, maraqlı tərəflərin inamını artıran və mənalı təsir göstərən möhkəm çərçivələr yarada bilərik. Burada paylaşılan fikirlər və strategiyalar Azərbaycan şirkətlərinə ətraf mühit, sosial və idarə etmədə yol göstərmək və daha möhkəm gələcəyə töhfə verməkdə mühüm rol oynayacaq.